Valiliyinin adamının Bakıdakı ofisi bağlandı. Bakıdakı Hüseyniyə məscidi bağlanıb. Bunu reporta Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov deyib. O bildirib ki, paytaxtın bir neçə yerində son günlər COVID-19 virusuna yoluxanların sayı artıb. Bugün günorta saatlarında polis əməkdaşları və digər mütəxəssislərin iştirakı ilə ofisin yerləşdiyi Hüseyniyə məscidinə baxış keçirilib və ibadət yerinin fəaliyyəti dayandırılıb. Hazırda ordu epidemioloji xidmət tərəfindən müvafiq tədbirlər görülür. Qeyd edək ki, İran İslam Respublikasının ali rəhbəri Ayətullah Seyid Əli Xamneyinin Azərbaycandakı nümayəndəsi Ocaq Necatın ofisi Hüseyniyə məscidində yerləşir.